Deməli, bəzi insanlarda düyün əmələ gəlir. Amma bütün hormonları yerindədir. Məsələn, TSH, T3, T4, antitif, anti-TC bunların hamısı yerində olur. Amma düyün var və düyün də yavaş-yavaş böyüməkdə davam edir. Zob düyünün balacalaşdırması üçün yenə də nə lazımdır? Birinci növbədə bədən sağlamlaşdırılması müalicəsi aparılmalıdır. Bizim qalxanvari vəzimizin ən çox istifadə etdiyi minerallardan biri də selendir. Selenin ən çox olduğu təbii vasitələrin içərisində gəlir birincisi Braziliya fındığı. Bax, bu Braziliya fındığından bir kilo alın. Hər gün 5-6 ədəd bundan atınızda yeyin ac qarnına. Bu bir. İkinci, bədəndə D vitamini defisiti qalxanvari vəzn nahiyəsində olan şişkinliklərin artmasına səbəb olan faktorlardan biridir. D vitamininizi yoxlatdırın. Əgər bu azdırsa mütləq qəbul eləyin. Məsələn, bizim D vitamini var, herboflora istehsalı olan. Ondan 8 ədəd alırsınız, Laboil adında D vitamini var. 4 ədəd də qarazirə yağı alın. 2 ədəd Laboili açın, 1 ədəd qarazirə yağını, 250 qramlıq qarazirə yağını qarışdırın. Vəssalam. Bundan gündə 3 dəfə yeməkdən əvvəl, yarım saat əvvəl bundan bir orta xörək qaşığı yeyin. Bax, bu eyni zamanda həm də qalxanvari vəzin əridilməsi üçün də yaxşı bir reseptdir. Çünki qalxanvari vəz özü də bura təsir eləyir və eyni zamanda D vitamini də balansını da aradan qaldırmış olur. Bir də gündə 2 dəfə çox nazik qatınan şişmiş vəz üstünə qarazirənin yağını çəkmək lazımdır.